prezidentimdən xahiş edirəm, prezidentim prezidentim başına dönüb İlham Əliyevin xahiş edirəm o mənə baxsın nə olar. Köməikligi e e mənə dəysin prezidentimin evimi eşyimə kömək eləsin. Güclə dolanıb əl zəhmətimə bax qardaş. Zülmə təhəllüş istəyirəm mən qabar qabar azılarım. Qabar qabar. Mənim yardımımı nəyə kəsirsiz? Nə o xeyir. Göz necə it kimi yalvarır, Allah. Göz necə it kimi yalvarır prezidentinə xəyrləmə. Ha, belə belələrinə nə deyəsən, əbələd. E, e. Bəs bax insandır da. E. İlham Əliyev belələrin şotuna hakimiyyətdədir, əbələd. Necə yalvarır, əbələd. E, bax, ay bəd bax, sən elə o günü qoyun İlham Əliyevdə, sən o cənap prezidentində sən elə o günü qoyan. İt damında qalırsan, yenə yalvarırsan İlham Əliyevə. Nə gəlməliyin, gəlməliyin. Ay it damında qalırsan, e, orada it yaşamaz, e, orada. Amma sən orada ailənlə yaşayırsan, Yenə yataqlığından əl çəkmirsən. İt kimi yalvarırsan. Azərbaycan da nə qədə belə insanlar var ha. 100 minlərlə, bəlkə milyonlarla belə insan var. Acından ölür ha, it damında qalır. Amma yenə cənab prezidentindən əl çəkmir. Yataqlığından əl çəkmir. Götəgənliyindən əl çəkmir. Ə İlham Əliyev elə səni kimlərə elə zorə eləyir də, belə nə eləyirsən? Ə yani sizin kimlərə nə olur elə zor eləyir də İlham Əliyev də, bilə? Am başa düşmürsünüz ki, sənin o it damında it kimi sülhlərə yaşamalığa səbəbçil Ilham Əliyevdir. Pensiya bu kim kəsibsən? İlham Əliyev. Sənin pensiya bu kəsib göndərir ofşer hesablara. Qəhbəl elasına, qəhbə, qəhbə qız arzusuna, cırıq mehribana Londonda, Dubayda mücklə alır. Sən nədir biləcəm? PD-ndən xeyir, bədbaq savatsız adamsan da? İlham Əliyev bu ölkəni sabatsızlaşdırdı, qoyunlaşdırdı, cahilləşdirdi. Sən də bu gün səyin də durub desən ki, çıx haqqını tələb elə, neftdən gələn gəllərləri tələb elə. Deyəsən, "Yox qardaş, mən siyasətdə qarışmıram." Amma it kimi sürünməyə layiqsiz. İt kimi sürünməyə layiqsiz. İlham Əliyev bax belə, sizi məbələ it kimi süründürür. Özünə milyardlar bax, milyardlar içində minlik yevrolardan vanna qəbul eləyir Leyla Əliyeva. Nə bilim, qızıl soyunda çimillər, nə bilim, nə pokyllər. Dəvə südündə çimillər, neynillər. Sən də, sən də belə çurban kimi belə it kimi yalvar. Nə deməyəm e, mən? Saçımı, saqqalım ağartdım bu bu yolda. Belələrini mən nətər əhəlləşdirəm? Belələrini mən nətər yola gətirəm axı? Hə? Adamın çurbancını qorxaq kimi boynunu alıb da belə sürünərək yaşamğa. Belə elə mən nə deyim, nə necə baş salım mən bunları?